Azərbaycanlılarla Polşalılar arasında çox gözəl tarixi münasibətlər mövcuddur. Xüsusilə də bu münasibətlərdə hər iki millətin böyük rolu var. Mən bilirəm ki, 540 il əvvəl sizin yerli xanlarınızdan biri Polşanın universitetlərinə məktub yazaraq oğlunun təhsil almağını istəmişdi. Bu əlaqələrimiz arasında ilk yazılı mənbə sayılır. Official contacts between our nations. Afterwards, our history, our common history, it has a long list of interests. Bizim ümumi əlaqələrimiz müxtəlif maraqlı hadisələrlə yadda qalıb. Bunların hamısını demək çətin də olsa, deməliyəm ki, Polşanın arxitektorları və mühəndisləri 20-ci əsrin əvvəllərində buralara gəlmiş və bir çox binaların tikilməsində yerli əhali ilə birgə işləmişlər. Coming here and working for Azerbaijani people. Also the role of Pol. Həmçinin 1918-20-ci illərdə Polşalılar Azərbaycan Xalq Cümhuriyyətinin inkişafında böyük işlər görmüşdür. Gəncədə anti-bolşeviklərə qarşı mübarizəyə Polşalılar başçılıq edirdi. Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyində Polşa zabitlərinin xidmətləri əvəzsizdir. Bir çoxlarına məlumdur ki, Azərbaycan Xalq Cümhuriyyətinin lideri Məhəmməd Əmin Rəsulzadə mühacirət dövrünün bir neçə ilini Polşada keçirib və burada Polşalı bir qadınla ailə həyatı qurub. O, Polşada da siyasət sahəsində aktiv işlərini davam etdirib. Hal-hazırda Azərbaycanla Polşa arasında münasibətlər uğurla inkişaf edir. Sözsüz ki, bu əlaqələrdə səfirliyimiz, diasporalarımız aktiv fəaliyyət göstərir. Nəyə görə Azərbaycanla Polşalılar arasında belə sıx əlaqələr olub? Polşalıların xüsusilə Azərbaycana tez-tez gəlməyin səbəbləri nə idi? Rus imperiyasının dövründə əksər təhsil mərkəzlərinin səviyyəsi yüksək olduğundan, Polşalı gənclərin əksəriyyəti bura universitetlərə oxumağa gəlirdilər. Oranı qurtaran tələbələr karyerasını qırmaq üçün Polşaya yox, Rusiya imperiyasının bir çox vilayətlərinə işləməyə gəlirdilər. Əlbəttə ki, həmin zamanlarda Azərbaycan xüsusilə Bakı şəhəri sürətlə inkişaf edirdi və burada tikinti, abadlıq işləri kifayət qədər geniş sahəyə çevrilmişdi. Universiteti arxitektor və mühəndislik ixtisası üzrə bitirmiş Polşalı gənclər də bura gələrək öz sahələrinə uyğun işlə təmin olunurdular. Which Poland was part of at that time, but they were not allowed to work and to make career in what used to be Poland. So they were looking for working opportunities all around the big country. So this coincidence make them coming here, made them coming here. Azərbaycan Xalq Cümhuriyyəti zamanında hər iki tərəf təbii ki, bolşeviklərə qarşı mübarizə apardılar. Həmin zamanlarda Polşalılar Azərbaycana bu mübarizədə kömək olurdu. Bu vacib bir məsələ idi, çünki onlar da burada Polşanın maraqlarına xidmət edirdi. Helping establishing the state of Azerbaijan, but helping securing the position of Azerbaijan at that time is also a part of fighting against a common foe, against common enemy. So for them, it would be serving for Azerbaijan. It was also service for Poland, and I think this is also an important part of that. Daha sonra Rusiya Sovet İttifaqı tərkibində olan ölkələr bir-birlərini yaxından izləyirdilər. Xüsusilə Polşa 6 ölkə ilə daha sıx qonşuluq əlaqələri yaradırdı. Bu ölkələri Belarusiya, Ukrayna, Moldova, Ermənistan, Gürcüstan və Azərbaycan daxil idi. Belarus, Ukrayna, Moldova,
Armenia, Georgia and Azerbaijan to be a part of our closest neighborhood. And as soon as we joined European Union, Sovet dövründən sonra Polşa tezliklə Avropa İttifaqına daxil oldu və hər zaman Azərbaycanı dəstəkləyən bir dövlətə çevrildi. Azərbaycan deməliyəm ki, Polşanın Avropa İttifaqında ən yaxın partnyorlarından biri hesab olunur. Azerbaijan on a very specific request of Poland, which considers that this is the part of that Azerbaijan is a very important part of the European neighborhood. The question Qaldı sizin verdiyiniz suala, nəyə görə bizim belə sıx əlaqələrimiz var? Bunun çox sadə bir səbəbi var. Bizim sizinlə müxtəlif sahələrdə əməkdaşlıqlarımız və millətlərimizin bir-biri ilə dostluq münasibətləri var. Bizə məlumdur ki, Bakıda xeyli sayda Polşa arxitekturasına aid binalar var. Soruşmaq istərdim, sizin səfiriniz bu binaların qorunması ilə bağlı hansısa işlər görürmü? Polşa arxitekturasına aid olan binalar Bakıda kifayət qədərdir. Bu binaların təməli 1890-cı illərdən başlayır. İndi bu binaların sayı az olsa da, Kravitski, Poşkos, Kravits tipli binalar istifadə olunur. Bu tipli arxitekturaya malik olan binalar əsas binalar hesab olunur. İcra hakimiyyəti, İsmailiyyə və şəhərdə ilk məktəblər bu tipli binalara aiddir. Hətta bəzi binalar bolşeviklərin bura gəlməsindən sonra dağıdılıb. Bunlardan biri də böyük Aleksandr Nevski kilsəsidir. Şəhərdə ən hündür və gözəl tikili idi. Çox təəssüf ki, bu bina 1947-ci ildə bolşeviklər tərəfindən dağıdıldı. Yerli sakinlərin narazılığına, ağlamağına baxmayaraq bu gözəl bina yerlə yesən olundu. People including Azerbaijanis most of Azerbaijanis were coming there and crying that such a beautiful building being even the church but still that it was destroyed Polish architectures 20-ci əsrin əvvəllərində deyərdim ki Polşanın tikililəri şəhərin görünüşünə xüsusi yaraşıq verirdi means that they had a real influence of the overall outlook of the city at that time. Mənə elə gəlir ki, bu tikililər insanların düşüncəsində Polşalılar haqqında yaxşı fikir formalaşdırır və biz bu işləri görənlərlə böyük qürur duyuruq. When they talk about Polish buildings or what was done by Polish architects, they praise it and they are really happy that they worked here. Of course in our interest so as the Polish embassy it's Əlbəttə ki Polşa səfirliyi bu tarixi binaların qorunmasında və məlumatlandırılmasında fəal iş görür. These are the buildings done by the Polish architects. Last year we should Keçən il bununla bağlı Bakıda və Bakıdan kənarda İngilis, Polşa, Azərbaycan dillərində tədbirlər keçirilmişdir və tarixi binalar haqqında məlumat tabloları hazırlanmışdır. Baku but also in other cities of Azerbaijan and we try now we are in the process of putting some memorial tableau for them in the most prominent building of the city. Bizə məlumdur ki, Bakıda və Zaqatalada bolşeviklərə qarşı mübarizədə polşalıların böyük köməyi olub. Bəs sizdə buna oxşar hansısa bir hadisə olubmu? Hər bir münasibət qarşılıqlı şəkildə qurulur. Buna misal olaraq, Polşalıların Azərbaycanda və ya əksinə, Azərbaycanlıların Polşada birgə iş fəaliyyətlərini göstərmək olar. Bariz nümunə kimi, mühacirət dövrünün bir neçə ilini Polşada keçirən Məhəmməd Əmin Rəsulzadəni demək istərdim. Hər iki tərəfdə baş verən mübarizələrdə Rəsulzadənin aktiv siyasi işləri olmuşdur.
O, Sovet rejiminə qarşı mübarizədə Polşalılardan birgə çalışmışdır. Daha sonra Vahid Zülfüqarovun adını çəkmək olar, hansı ki, Xalq Cumhuriyyətindən sonra Polşaya gələrək uzun müddət burada yaşamışdır. Who came to Poland after the fall of the Azerbaijani Democratic Republic, and they have been working for Poland for many years. They've been fighting for Poland during Second World War. İkinci Dünya Müharibəsi zamanında Polşalılar tərəfindən müharibədə iştirak etmişdir. Bəlkə dünyada çox az adam olar ki, öz doğma torpağının sevdiyi kimi ikinci ölkə uğrunda da mübarizə aparsın. But they did much for the second. Mənə elə gəlir ki, bu birgə mübarizələr Polşa ilə Azərbaycan arasında olan əməkdaşlığı daha da gücləndirir. Əlbəttə ki, bu işdə Polşa səfirliyinin də böyük rolu var. Polşa səfirliyi hansısa layihələrin həyata keçirilməsində təşkilatçılıq edirmi? Məsələn, təhsil sahəsində. Polşa səfirliyi yerləşdiyi məkanda müxtəlif sahələrdə yerli sakinlərlə əməkdaşlıq edir. Bizim üçün ən əsas sahələrdən biri də təhsil sistemidir. Biz bu sahə üzrə bir çox işlər görmüşük. Pedagoji Universitetdə Təhsil Nazirliyi və tələbələrlə görüşümüz olmuşdur. Tələbələrin işləri ilə maraqlanıb onların fikirlərini öyrənmişik. Mən bu işlərə diqqətimi daha çox ayırıram. Çünki təhsil alan gənclər arasında Qarabağdan qaçqın düşən ailələr də var. Son 2 il ərzində biz bir qrup Qarabağ qaçqının Polşaya təhsil və orada qalması üçün şərait yaratmışıq. Biz bu il bunu edə bilmədik. Bunlara baxmayaraq qaçqın düşmüş tələbələr üçün boş yerlərə 2 həftəlik proqram hazırlamışıq. Biz bu yolla Azərbaycanın fərqli bölgələrində vakansiyalar təşkil edərək onlara şərait yaradırıq. We are making for them a tour around Azerbaijan, visiting all the most important places, historical places. Preparing for them some sport activities, just to make them spend this time in interesting and profitable way. İndi bu layihələr ola bilsin ki, əhəmiyyətli görsənməyə bilər, amma gələcəkdə onları böyük uğurlar gözləyir. Education and children, these are those two subjects which are going to profit for the future.